qulaqlardan, eşitmişəm uzaqlardan, sakit axa navazları, sınamışam dostu yava. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma vətənimsən, ayrıla ama köle candan, Azərbaycan, Azərbaycan, mən bir uşaq, sən bir ana, o da ki bağlıyam sana, hangi səmtə, hangi yana, hey uçsan da yuvam sənsən, elim, günüm, obam sənsən, fəqət səndən, gün düşəndə, ayrılıq məndən düşəndə, saçlarıma, dən düşəndə, boğa bayram, illər məni qınamasın, ellər məni, dağlardan başı qaldı, ahı öpəyi, qudutlardı, böyük bir keçmişim vardı, bilinməyi, yaşın səni, nələr çəkmiş, başın səni, sıra dağlar, gen dəvələr, übə çatan mənzərələr, civan qaçan cümlələr, nə çoxdur, oylağın səni, alanın, yaylağın səni, könlüm keçir qarabağdan, gəh o dağdan, gəh bu dağdan, axşam üstü qoy uzaqdan, havalansın xanın səsi, Qarabağın kəsəsi. Aşıq deyim, sevin, sevin, sən günəşin qucağısan, şeyim, sənəd ocağısan. Allah rəhmət eləsin, haqq şairimizə.